Azərbaycanın Xarici İşlər Nazirinə iki yeni müavin təyin edilib. RTV xəbər verir ki, bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəhbəri Ayxan Hacızadə X sosial şəbəkə platformasında yazıb. Hörmətli diplomatlarımız Yalçın Rəfiyevin və Samir Şərifovun Xarici İşlər Nazirinin müavinləri təyin edilmələri münasibəti ilə səmimi qəlbdən təbrik edir. Dövlətimizin maraqlarının qorunması üzrə gələcək fəaliyyətlərində uğurlar arzulayıram deyə paylaşımda qeyd olunub.